Yeah!
上岸了嘛，这是有的人要是欧军群都Thank you.
Eşidirəm bizim şahbazı Paris'dan Paris tutmuşsun. Bu necə söz? Uy! Götüm kanalı! Atam yandı! Benimki de yandı! Çünkü teyiptir ki Şahbaz Bey gibi Ömbeşem Ömez Tubi Savaşlı oğlan bir de dilip bilmeyen şunu zil benim senin bunu Şahbaz'ı bari aparım Lokans dilini ona öğrenim çünkü o figen dilim çok sevir çok sevir tez öğrenme
gefallen. Und deswegen bin ich deins. Bald hat der Körper jüch, da zettel ich mich. Zaraz dirty burda magen tolda mun hasari. Yao tol ich hin. Ya da üstü zordanı. Başında tak da. Ne? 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 Thank you.
bu xanımların gözünün qabağında polisi heykəlini bərpa eləyəcəm. Sonra da onu dağıtacaq. Baba dağılmış. Nə səbəbə, nə səbəbə? Bax, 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 yüz badanlı səbəbə ki, bu işin müqabilində onlar mənə biləcəklər. Baba dağılmış. Bu xalımın polis paytaxtı ilə, polis xalqı ilə nə düşmərçiliyi var? Hə? Ay, salım olun, ha? Bu hekayə çox uzundur. Və hər kez elə taqda parçalarını düz bıraq. Babadarmış. Heç ağlım kəsmir ki, bir göz qırpımında polis damına. Zarafat edirsə yanə, ha? Şimdi nə olayım? Yüz badanı qarar edəcək. Bu işin beş üçün bildir, bil yetəkdir. Qal! Doğdunun əsəl olunmasına 10 gün vəxtimiz var. Var, 10 gün ərzində. Mən özümü aradım o tayda sağa bilərəm. Var. 10 gün ərzində. Mən özümü arasın o tayda sağa bilərəm. Ha? Gəlsinlər mən orda axtarsınlar, tapsınlar, görüm nə də tapırlar. Var. Bəlkə 10 günə polis dağıldı. Var. Belə işlər. Dünyada ağzıma olur mu lan? Baba dərmiş, siz orada nə danışırsınız be? Yaxşı.
gözünüz aydın olsun. Paris için olur. İndir ağzı kahve. Yetirmesem kapar gider. Ah, gözümü yalnız bu kadar çattıramıyorum.
O, gedəm xanlar, bu nədir? Həşim sahib, Parisi kim yıxıb, kim dağıdır? Cinlər, şeytanlər, ifritələr, bədəmələr, qansını deyib. O, gedəm xanlar, benim ürəyim tutdu. Mənə atası dedi, gitməliyəm. Mənim ürəyim tutdu. Şabas, gedək atasını ya. Gedək, gedək, gedək. Həşim sahib. Madam, mən başı qoymaq eləyə tapmır. Onun başı hələ qoyur.
koymadınız. Bir daha minnettarım hamdınıza. Çok sağ olun.